Real TV-nin Türkiye bürosundan Natiq Nailoğlu xəbər axınını davam etdirir. Bəli, çox gərgin və qarışıq hisslərin olduğu bir ili yola saldıq. 2020-ci il sözsüz ki, Azərbaycan və Türkiyə arasındakı əlaqələrin gücləndirilməsi baxımından da çox önəmli bir il oldu. İndi suallarımız var. O sualları isə Azərbaycanın Türkiyədəki səfiri Xəzər İbrahim cavablandıracaq. Xəzər müəllim, hər vaxtınız xeyir olsun. Salam Natiq bəy, yeni iliniz mübarək. Təşəkkür edirəm sizinlə bahəm. Xəzər müəllim, ilk sualım belə olacaq. Az öncə dediyim kimi gərgin bir il oldu. 2020-ci ildə bütün mənalarda dönüş nöqtəsi yaşadı dünya. Azərbaycan və Türkiyə üçün də önəmli bir il oldu. Bu bir ilə şaxələnən əməkdaşlığı əslində hər birimiz bilirik, amma bir də sizdən işləyək, ola bilsin ki, qaçırdığımız hər hansı bir nüans var. 2020-ci il Türkiyə-Azərbaycan münasibətlərində təbii ki, ən yadda qalan illərdən biri oldu, bəlkə də ən yadda qalanı oldu. Bir neçə etapa bölmək olar onu. İlk olaraq 2020 Türkiyədə Elazığda olan zəlzələ ilə başladı və orada Azərbaycan vətəndaşları da var idi və səfirliyimiz, bizim burada olan diplomatik konsulluq nümayəndəlikləri bizim vətəndaşlara, orada olan Türkiyəli qardaşlarımıza kömək üçün, yardım üçün fəaliyyətlərdə olduq biz. Ondan sonra təbii ki, pandemiya başladı və pandemiya dövründə də bizim vətəndaşlarımızla bağlı çox işlər oldu və bu işlərdə də Azərbaycan hökuməti, dövlət başçısı, cənab prezident, hörmətli birinci vitse prezidentin rəhbərliyi, strategiyaları və verdiyi təlimat və tapşırıqlara uyğun olaraq, səfirlik olaraq biz burada vətəndaşlarımıza dəstək göstərdik. Və bu kontekstdə təbii ki, Türkiyə-Azərbaycan münasibətlərdə təsiri böyük olmuşdur. Çox sıx işbirliyi, əməkdaşlıq olmuşdur. Həm bizim vətəndaşlara dəstəklə bağlı, həm eyni zamanda bu pandemiya dövründə tibb sahəsində, səhiyyə sahəsində Azərbaycana verilən dəstəklə bağlı. Yəqin ki, hər bir şeyin kulminasiyası olur və kulminasiyada məhz vətən müharibəsi zamanı oldu və Türkiyə siyasi, mənəvi olaraq həb Azərbaycanın yanında oldu. Yəni, qardaşlığımız, Ulu Öndər dediyi kimi, bir millət, iki dövlət praktikada da özünü tam göstərdi. Türkiyə cəmiyyətinin hər bir hissəsi, siyasi partiyalar, vətəndaşlar, xüsusilə də ölkə rəhbərliyi hər zaman Azərbaycanın yanında oldular və bütün dünya bunu gördü. Və Türkiyə-Azərbaycan qardaşlığı, mən deyərdim ki, 2020-ci ildə dünyaya bir örnək olaraq daha da güclü bir mesajla çatdırılmışdır. Ona görə də qısaca bunu əgər biz rezümə etsək, deyə bilərik ki, 2020-ci ildə bir millət, iki dövlət öz kulminasiya ilini yaşamışdır. Və cənab səfir Qızılay Azərbaycana deməli müharibə dövründə yardım göndərdi. Evləri hədəf alınan o dinc sakinlərin həyat normal gündəlik ehtiyaclarının qarşılanması üçün. Türkiyədən başqa hansısa təşkilatlar bu cür yardımlar üçün müraciətlər etdi mi? Oldu və həddindən artıq çox oldu. Yalnız Qızılay döyür. Eyni zamanda Türkiyənin müxtəlif qeyri-hökumət təşkilatları, Türkiyənin siyasi partiyaları, fərdlər, iş adamları çox sayda Azərbaycana, məhz xüsusilə də Azərbaycanın şəhərlərinə atılan raketlərin nəticəsində əziyyət çəkmiş, həlak olmuş, yaralanmış Azərbaycan vətəndaşlarına dəstək göstərmişlər. Bundan savayı, mən qeyd etmək istərdim ki, Türkiyə hökumətinin təmsilçiləri, Türkiyə məclisinin üzvləri, komissiya rəhbərləri, ombudsman ofisi, müxtəlif yenə də qeyri-hökumət təşkilatları hüquqi dəstək də göstərmişlər. Onlar gəlib yerində, Gəncədə, Bərdədə, Tərtərdə, fərqli-fərqli şəhərlərimizdə araşdırmalar aparmışlar və raporlar hazırlayaraq bunu yalnız Türkiyədə deyil, dünyaya da çatdırmışlar. Ona görə də dəstək biz burada sadəcə
Qızılay tərəfindən humanitar dəstəyi deyil, eyni zamanda o humanitar dəstəyin başqaları tərəfindən göstərməyini nəzərə almalıyıq və bunun da üstündə məhz siyasi və hüquqi dəstəyin də olması məncə yaddan çıxılmalıdır. Yardımlardan söz düşmüşkən, deməli yaşat fondu yaradıldı xaricdə yaşayan soydaşlarımız. Artıq bu fonda köçürmələr etməklə yardım etmiş olur. Bəs Türkiyədəki azərbaycanlı iş adamlarının da bu prosesə cəlb olunması üçün hər hansı bir işlər görülürmü? Təbii ki, söhbət yenə də təbliğatdan gedir. Çoxdur, çoxdur. Burada həm iş adamları, həm fərdlər. Bizə çoxlu müraciətlər olmuşdu. Həm müharibə zamanı, müharibədən sonra da nə dəstək edə bilərik, hansı formada edə bilərik və biz hər zaman müxtəlif yolların olduğunu hər kəsin diqqətinə çatdırırdıq. Amma Cənab Prezident tərəfindən məhz Yaşat Fondunun yaradılması hər kəs üçün Azərbaycana bu dövrdə dəstək vermək üçün ən optimal bir mexanizm olmuşdur və artıq Azərbaycanın iş adamları da fərdlər də bu dəstəyə göstərirlər və biz də hər kəsə bu haqda məlumatı veririk. Amma digər tərəfdən unutmamalıyıq ki, burada yaşayan Azərbaycan vətəndaşları, o cümlədən iş adamları da Azərbaycandakı siyasi həyatı çox sıx diqqətdə saxlayırlar və vətən müharibəsi zamanında Cənab Prezidentin xalqa müraciətləri də burada hər bir vətəndaşımız tərəfindən çox sıx nəzarətdə idi, yəni diqqətdəydi və hər kəs dinləyərək Cənab Prezidenti ondan sonra o mesajları aralarında müzakirə edirdilər. Müvafiq nəyə ehtiyac olursa o istiqamətdə işlər görürdülər. Və məhz Yaşat Fondunun yaradılması ilə bağlı da Cənab Prezidentin sərəncamı olduqdan sonra da onların özündən də bizə müraciətlər oldu və çox gözəl oldu ki, orada Yaşat Fondu çərçivəsində məhz Türk lirası ilə də dəstəyin göstərilməsi, məhz Türkiyə Bankı tərəfindən də göstərilməsi imkanları yaradıldı və bizim iş adamları da bu fürsətdən istifadə edərək öz yardım və dəstəklərini göstərirlər. Və Cənab Səfir Qələbə Paradında Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan da Bakıda idi və 2 günlük rəsmi səfəri oldu. Rəsmi səfər çərçivəsində də təbii ki, bir çox sənədlərə imza atıldı. Media ilə sıx əlaqədə olduğunuz üçün ilk bu sualı verəcəm. Ortaq media platforması yaradıldı ki, biz bunun üstünlüyünü artıq 44 günlük Qarabağ savaşında da görmüş olduq. Sadəcə olaraq media ilə sıx əlaqədəsiniz deyə bu sualı sizə verəcəm. Ortaq media platforması nə deməkdir? Biraz bir loru dildə açıqlama etsək. İlk öncə siz medianı qeyd etdiniz və mediada sıx əməkdaşlığımızı bildirdiniz. Mən ilk olaraq Türkiyədə olan Azərbaycanın media təmsilçilərini də qeyd etmək istərdim. Təşəkkür etmək istərdim. Sizləri də, Real TV-ni də və burada olan bütün bizim media təmsilçilərini və şəxsən sizi də. Çünki vətən müharibəsi zamanı sizlər çox səmərəli, çox effektiv fəaliyyət göstərmişsiniz. Və bu da təbii ki, Türkiyə-Azərbaycan arasında media sahəsində olan əməkdaşlığın bir simvoldur. Digər tərəfdən, bəli, müharibə zamanı Türkiyə mediası tamamilə Azərbaycan haqq işinin yanındaydı. İmzalanan sənədin təsiri necə olacaq? Yenə də bunu çox bəsit dildə bildirim. Türkiyənin də, Azərbaycanın da dünya çərçivəsində haqq işi ilə bağlı məlumatların yayılmasında çox böyük işlər görülməlidir və bizlərə qarşı əfsuslar olsun, ikili standartlar dünyada, müxtəlif beynəlxalq mediada çox yayğın bir durum vardır. Ona görə də bunu dəyişmək üçün Türkiyəyə qarşı olan ədalətsizliyə qarşı Azərbaycan mediasının və Azərbaycana qarşı ədalətsizliyə qarşı Türkiyə mediasının fəaliyyətinin həm daxildə, həm xaricdə olması bu sənədin əsas özəyidir. Mən düşünürəm ki, ən qısa, ən loğru dildə siz dediyiniz kimi bunun belə bir izahı ola bilər. Xəzər müəllim, ümumiyyətlə bu ortaq media platforması çərçivəsində hər hansı bir akademiyanın yaradılması planlaşdırılır mı?
Bu yani çoxlu işler olabilir. Akademiya ola da bilər, olmaya da bilər. Əsas məsələ akademiyanın yaradılıb yaradılmamasına getmir. Söhbət ondan gelir ki, bəli, peşəkarlığı artırmaq üçün bir əməkdaşlıq olacaq. Digər tərəfdən biz vətən müharibəsi zamanı da gördük. Məsələn, Gəncəyə atılan raketlərlə bağlı, orada həlak olan, şəhid olan vətəndaşlarımızla bağlı ilk məlumatları məhz Türkiyə media təmsilçiləri verdi və bunu bütün dünya gördü. Ona görə də burada bəli, peşəkarlığın artırılması məsələsi də var və orada hansısa bir təlimlərin olması, birgə peşəkarın artırılması mexanizmlərin olması təbii ki, bir ehtiyacdır. Amma digər tərəfdən oldu mövcud olan resursların da istifadəsi və bir-birimizin məsələlərində, bir-birimizin yanında olması da əsas məqamlardan biridir. Cənab Səfir, imzalanan sənədlər arasında bir də iki ölkə arasında şəxsiyyət vəsiqəsi ilə səyahəti nəzərdə tutan sənəd var idi. Bu proseslə bağlı işlər nə yerdədir? Ümumiyyətlə, nə zamandan artıq mümkün olacaq şəxsiyyət vəsiqəsi ilə səyahət? Tam dəqiq tarixini demək təbii ki, çətindir. Çünki imzalanan sənəddən sonra indi həm Türkiyə tərəfi, həm Azərbaycan tərəfi işlər aparır ki, müəyyən bir prosedurlar müəyyən olunsun. Çünki bunun texniki məqamları da var. Onlar bəlli olandan sonra da bəlliyə ən qısa bir zamanda o qüvvəyə minəcəkdir. Ona görə də hansısa bir konkret tarixi demək indi çətindir. Amma yenə də bu texniki işlər bitəndən sonra ən bir qısa zamanda fəaliyyətə başlayacaqdır. Bəs bu proses Azərbaycan vətəndaşlarının Türkiyədə, Türkiyə vətəndaşlarının Azərbaycanda qalma müddətinə təsir edəcəkmi? Bu sualın iki tərəfi var. Birincisi, bunun hüquqi tərəfi var. Təbii ki, əgər hansı bir dövlət və burada biz qardaş Türkiyədən danışırıq, qərar verilibsə ki, bütün xaricdən gələn vətəndaşlar üçün müəyyən bir prosedurlar var. Təbii ki, bu hər kəsə etibar olunur, hər kəsə aiddir. Və əgər və nə zaman ki qüvvəyə minəndən sonra Türkiyə vətəndaşları Azərbaycana və Azərbaycan vətəndaşları Türkiyəyə şəxsiyyət vəsiqəsindən gələcəklərsə, təbii ki, o prosedurlarda heç bir dəyişiklik olmayacaq. Dəyişiklik sadəcə hansı sənədlə gediş-gəliş ilə bağlıdır. Amma, məsələn, qeyd etdiyim kimi ikinci tərəfi də var. Türkiyə və Azərbaycan sadəcə iki dövlət, iki ayrı bir dövlət deyil. Eyni zamanda bizim qardaşlıq münasibətlərimiz də var. Ona görə də bu siz dediyiniz oturum izni ilə bağlı və s. biz çalışırıq və Türkiyə tərəfi də bizə dəstək göstərir ki, biz vətəndaşlarımıza bu məsələlərdə mümkün dəstək göstərə bilək və onlar o sıxıntıları çəkməsinlər. Və cənab səfir, Türkiyədə xeyli sayda sənədsiz yaşayan soydaşımız var ki, onlar da zamanın müxtəlif dövrlərində Türkiyəyə gəlmiş və burada məskunlaşıblar, indi sənədləri olmadığı üçün də təbii ki, müəyyən problemlərlə üz-üzə qalırlar. Onların sayı və onların sənədləşməsi ilə bağlı işlər nə yerdədir? Tam yerinə düşdü bəlkə də, hələ dünən. Biz burada səfirlikdə, bizim müvafiq əməkdaşlarımız, bizim burada olan Daxili İşlər Nazirliyinin təmsilçisi, biz göç idarəsinin rəhbəri və onun heyəti ilə görüşmüşük. Davamlı görüşlər gedir, amma ən sonuncusunu istəyirəm, yəni bir gün əvvəl olan da görüş var. Eyni zamanda bizim Xarici İşlər Nazirliyindən yeni təlimatlar da var. Azərbaycan müvafiq dövlət qurumları artıq bu məsələ ilə bağlı qeyd etdiyiniz kimi müvafiq işlər görmüşlər Türkiyənin əməkdaşlıqda, amma indi bu işlərlə bağlı biz yeni mərhələyə keçirik və ən qısa bir zamanda dünən də biz göç idarəsində danışdığımız kimi işlər daha da Türkiyə demiş ki, hızlanacaqdır və ən qısa bir zamanda bizim orada olan soydaşlarımızın sənədləşməsi ilə bağlı işlər daha da irəliyə gedəcəkdir. Sayla bağlı istəmirəm hansısa bir formada burada yanlışlığa yol açım, çünki tam sayını heç kim bilmir. Eyni zamanda təbii ki, say minlərdədir, bunu qeyd edə bilərik. Digər tərəfdən
məhz Azərbaycanda yaradılan işçi qrupu və Türkiyə tərəfinin də o işçi qrupunun işində iştirak etməsi bizə eyni zamanda imkan yaradacaq ki, biz dəqiq rəqəmləri də bilək, dəqiq sayı da bilək ki, heç bir yanlışlıq olmadan olan hamısının hüququ dəstəklənsin, təmin olunsun və onlara müvafiq rəsmi sənədlər təqdim olunsun. Ən qısa bir zamanda bütün bu işlər, mən əminliklə deyə bilərəm ki, çox səmərəli yolla həll olunacaqdır. Çünki yenə də qeyd edirəm, həm Türkiyə tərəfinin əzmi var, həm Azərbaycan tərəfinin əzmi var, həm işlər artıq başlayıb, hər iki tərəfdən prosedurlarla bağlı irəliləyişlər var və ən önəmlisi də bizim rəhbərlərimizin, ölkə rəhbərləri bununla bağlı bizə təlimatları veriblər. Ona görə də biz bu borcumuzu, peşəkar borcumuzu yerinə yetirəcəyik. Bir də cənab səfir, biz hər dəfə bu məsələyə toxunuruq. O, sənədsiz olan soydaşlarımız arasında elə insanlar var ki, qorxur və ya düşünür ki, onlar üzrə çıxsa ki, onlar sənədsiz, qeyri-qanuni Türkiyədə yaşayırlar, deport oluna bilərlər bu ölkədən. Bu məqamlara diqqət yetirilirmi? Heç kim qorxmalıdır. Əgər kiminsə hansısa bir cinayəti yoxdursa, heç bir qorxu olmamalıdır. Türkiyə də onların vətənidir, Azərbaycan da onların vətənidir. Ən mümkün imkanları biz onlar üçün yaradacağıq, sənədlərini verəcəyik və onların heç bir digər problemi olmayacaq. Yenə də təbii ki, əgər kimisə bir cinayəti varsa və digər məsələlər varsa, o artıq fərqli məsələdir. Çünki əgər kimsə bir cinayət işlədibsə, fərq eləmir. O haranın vətəndaşıdır, necədir, hər kəs cavabdeh olmalıdır. Amma əgər digər belə ciddi problemlər yoxdursa, hər kəsin sənədləşməsi ən qısa bir zamanda normal yolla həll olunacaqdır. Yəni, bütün bizim orada yaşayan soydaşlarımıza bildirmək istərdik ki, bu işlərin görülməsi yalnız və yalnız onlar üçündür. Yalnız və yalnız onlara dəstək olmaq üçündür. Yalnız və yalnız onların hüquqi statusun bəlirlənməsi üçündür ki, onlar normal həyat sürə bilsinlər. Və qayıdaq müzəffər ordumuzun Qarabağda yaşatdığı qələbədən bu sevinci, bu zəfər hissini bizə yaşatdı. İndi təbii ki, Qarabağın potensialı tanıdılır bütün dünyada. Bəs Türkiyədə sahibkarların Qarabağa investisiya yatırması üçün hansı təbliğat işləri gördür? Mən bayaq bildirmişdim ki, Azərbaycan vətəndaşları Türkiyədə cənab prezidentin bütün müraciətlərini həddindən artıq diqqətlə dinləyirlər və eyni zamanda Türkiyə ictimaiyyəti də cənab prezidentin bütün müraciətlərini diqqətlə dinləmişdir. Və cənab prezident də bildirdikdən sonra ki, məhz işğaldan azad olunmuş Azərbaycan torpaqlarında işlər görüləcək, inşa olacaq, inşaatlar olacaq, başqa investisiyalar olacaq və ora faktiki olaraq dağıdılmış vəziyyətdən bir cənnətə çevriləcəksə, Türk iş adamları da bunları diqqətlə dinləyərək bizlərə sıx-sıx müraciətlər artıq edirlər ki, bəli, cənab prezident bunları bildirib və cənab prezident bildirib ki, orada ilk növbədə Türk şirkətləri də iştirak edəcəklər və artıq iştirak edənlər də var. Bəziləri bizə müraciət edib təşəkkür edirlər, bəziləri də hansı imkanların olduğu haqqında sualları verirlər. Və biz də təbii ki, bunları mərkəzə, Bakıya bildiririk. Bundan savayı bəzi bələdiyyələr, bəzi şəhərlər bizlərə müraciət edirlər. Hələ bugün də bir iki bələdiyyənin təmsilçisi buradaydı. Onlar Azərbaycanın işğaldan azad olunmuş torpaqlarında qardaşlaşmış münasibətlərin qurulmasına maraqlıdırlar. Və bu da öz tərəfindən həmin Türkiyə bölgələrindən Azərbaycanın bölgələri arasında bir iş birliyinin həm biznes sahəsində, həm digər sahədə imkanlar açmaqdadır. Ona görə də bizə müraciətlər olanda biz bu imkanlar haqqında bəhs edirik. Digər tərəfdən də bəli, nə yeniliklər varsa, həm siyasi, həm iqtisadi, həm bütün digər sahələrdə biz Türkiyə ictimaiyyətinə o cümlədən iş adamlarına çatdırırıq. Və iki ölkə arasında 2021-ci ildə ümumiyyətlə bizə hansı sürprizlər gözləyir? Mən düşünürəm ki, biz Türkiyə-Azərbaycan münasibətlərində sürpriz sözünə istifadə etməliyik. Çünki
O qədər sıx münasibətlər var, o qədər qardaşlıq telləri var ki bizlər arasında. Nə olursa olsun, əlahiddə bir işlər olsa da belə o sürpriz olmalıdır. Çünki qardaşlar arasında məhz münasibətlər belə olmalıdır. Bütün məsələlərdə istisnasız biz bir-birimizin yanındayıq. Ona görə də sürpriz deməyək. Gözəl xəbərlər inşallah 2021-ci ildə də bu olacaqdır. Amma təbii ki, biz ümid edirik ki, bizə təbiət, bizə Allah digər sürprizləri görsətməyəcək yenə, yəni pandemiya ilə bağlı məsələlər nəzərdə tuturam, başqa bu tipli problemlərin olmasından uzaq olaq ki, məhz Türkiyə-Azərbaycan qardaşlığı tam olaraq bütün imkanlardan istifadə edərək daha da irəli getsin və bütün dünya bunu görsün ki, Türkiyə-Azərbaycan qardaşlığı dünyada analoğu olmayan münasibətlərdir və Türkiyə-Azərbaycan qardaşlığı məhz həm Türk xalqı, həm Azərbaycan xalqı üçün hər zaman müsbət nəticələr gətirəcəkdir. Və cənab səfir, ola bilsin ki, indi verəcəyim sual biraz özəldir. COVID-19-a yoluxanlardansınızmı, yoxsa yoluxmayanlardansınızmı? Bildiyim qədər hələ ki yoluxmayanlardanam. İnanıram ki, bu İnşallah. Belə də davam eləyəcək. COVID-19-dan, ümumiyyətlə pandemiyadan söz düşmüşkən, bu sahədə də artıq sevindirici xəbərlər gəlməkdədir. Peyvəndlər hazırdır, artıq bəzi ölkələr bu peyvəndləmə prosesinə başlayıb. Azərbaycan və Türkiyə bu sahədə hansı işləri birlikdə görür? İş birliyi var, sıx iş birliyi var. Cənab Prezident, birinci vice prezidentin təlimatlarına uyğun olaraq Prezident Administrasiyası, birinci vice prezidentin ofisi tərəfindən sıx işlər görülür, təlimatlar verilib. Xarici işlər nazirlərimiz arasında, həm Azərbaycan Xarici İşlər Naziri, həm Türkiyə Xarici İşlər Naziri arasında bu sahədə sıx təmaslar var. Səhiyyə Nazirlikləri, təbib Ankara'ya səfərlər etmişdir. Və bu sahədə sıx iş birliyidir. Yəni, mən özüm də bugün hətta bu məsələ ilə bağlı müəyyən bir görüşlər keçirmişdim. Qeyd edə bilərəm ki, bu istiqamətdə müsbət irəliləyişlər var və mən əminəm ki, aşı ilə bağlı, biz peyvənd deyirik ona, peyvəndlə bağlı faktiki olaraq COVID-ə qarşı mübarizə yollarının əsas məqamı olduğu üçün həm Azərbaycan, həm Türkiyədə bu işbirliyi öz müsbət nəticələrini verəcəkdir və artıq biz görürük ki, ondan başqa tədbirlər də öz nəticəsini verir. Həm Türkiyədə azalmalar var, həm Azərbaycanda sayda azalmalar var. Peyvənd olandan sonra da və digər, mən əminəm ki, digər müsbət inkişaflar da olacaq, bəlkə dərmanla bağlı, çünki Türkiyədə müəyyən bir tədqiqatlar aparılıb, eşitdiyimizə görə müəyyən bir irəliləyişlər var. Onlar hamısı kompleks şəkildə həm Azərbaycanda, həm Türkiyədə COVID-lə bağlı vəziyyətin yaxşılaşmasına yollar açacaqdır. Təşəkkür edirəm, cənab səfir. Siz çox sağ olun, təşəkkürlər. Real TV-nin Türkiyə bürosundan Natiq Nailoğlu yayımdaydı və bizimlə bağlantıda Azərbaycanın Türkiyədəki səfiri Xəzər İbrahim idi.